Әзіз излеячілерім, бүгін сізе салин инфизион сомографи сіз вәй халқ арасында сүлі ультрасаз оларақ адландырылан бір метод аққында мәлімат верейчек. Бұ метод ағрысыздыр. Чоқ қыса бір мүддет әрсіне 5-10 дегі мүддет әрсіне апарылар. Айды ультрасаз отағында мүмкіндір вә heç bir anesteziya ehtiyac qalmır. İşləm nədən ibarətdir? Uşaqlığın içinə çox nazik kateter yer edilir. Bu kateter vasitəsilə uşaqlığın içi serumla doldurulur və bu arada paralel olaraq endoprobla ultrasəs icra olunur. Görüntü cihazın ekranında alınır. Əsas məqsəd uterisin daxilində polipin, submukoz fibroid düyünlərin hər hansı bir başqa törəmlərin olub-olmadığını aşkara çıxarmaqdır. Son suluqlarda, qan axmalarda, polip və törəmələrdə uşaqlıq boşluğu daxili problemlərdə ses metoduna çox müsbət tərəfləri var.